Vətən müharibəsinin qəhrəman iştirakçısı Kapitan Elşad Heydərov. Rəşadətli ordumuzun tarix yazan üzvlərindən biri. İndi onun oğullarına danışacaq bir qəhrəmanlıq hekayəsi var. Həm də nağıllara deyil, gerçək hadisələrə, gerçək döyüş yoluna əsaslanan. Bir ayağını vətən torpaqlarının azadlığı yolunda qurban versə də, bu barədə danışmağa belə təvazökarlıq edir Kapitan Heydərov. Ön xəttdə olan taborun şəxsi heyət üzrə komandir müavini Elşad Heydərov, Talış, Suqovuşan istiqamətində gedən döyüşlərdə ağır yaralanıb. Bir ayağından olsa da döyüş ruhundan, vətən sevgisindən ürək dolusu danışır. Həm də döyüş yoldaşlarının şücayətindən və qələbəmizdən. Şəxsiyyətin mənə psixoloji hazırlığı, ruh yüksəkliyi yüksək səviyyədə idi. Döyüşlərdə şəxsiyyətimiz yaralananlar da var idi, şəhid olanlar da var idi və heç kim yaralananlar demək olar ki, döyüş meydanını tərk eləmirdi. İlkin tibbi yardım göstərilirdi və hamı istəyirdi ki, döyüşsün, geçsin qabağa, düşməni məhv eləsin, öz işğal olunmuş ərazilərimizi düşməndən azad etsin. Şəhidlərimiz də ki, heç vaxtı qanı yerdə qalmayıbdı. Şükür ki, qələbə bizimlədir. Buna görə ilk öncə Ali Baş Komandana və Silahlı Qüvvələrin bütün şəxsiyyətinə təşəkkürümü bildirirəm ki, heç kim qorxmadan, çəkinmədən bu döyüşlərdə yüksək səviyyədə iştirak etdik. Elşadın atası vətən müharibəsində əldə olunan şanlı zəfərimizə görə tək oğlu ilə deyil, sözün əsl mənasında bütün vətən oğulları ilə fəxr edir. Teymur Heydərov deyir ki, qazanılan bu qələbə və xalq ordu birliyi ilə ən qürurlu tariximiz yazıldı. Bütün zabit və əskərlərimiz ancaq qələbə deyərək irəli gedirdi. Bu irəlilənmə nəticəsində də bütün ərazilərimiz azad olundu. Həmişə biz televizora baxanda Ali Baş Komandanın o bizə verdiyi məlumatlara o qədər sevinirdi ki, bütün nəinki mən, bütün əhali, bütün xalq sevinirdi. Çünki burada xalq birliyi vardı. O xalqın birliyi nəticəsində biz qələbə çaldıq. Mənfur ermənilər öz yerlərini artıq tanıyırlar və onlar heç vaxtı bəlkə də 50 il özlərinə gələ bilməyəcəklər. Mən heç də təəssüf etmirəm ki, müharibədə yaralanan da olur, şəhid olan da olur. Əlbəttə, Elşad demək nədir, yaralanıbdır. Amma ona baxmayaraq, mən bu günü də üçün fəxr edirəm ki, mənim oğlum bu qələbədə müəyyən əməyi, müəyyən demək nədir, işləri vardır. Hər zaman şagirdlərinə vətənpərvərlik hissi aşılayan Qazimizin anası Nəzakət müəllimə də artıq məktəblilərə şanlı qələbədən, Qarabağın, Azərbaycanın yeni tarixindən danışacağına sevinir. 38 ildir sinif müəllimi işləyirəm. 90-cı ildən üzü bu yana həmişə şagirdlərimlə müəyyən tədbirlər hazırlayanda qan yaddaşımızdan danışmışıq. O qan yaddaşından danışmaq bütün müəllimlər kimi məni də yormuşdu. Mən indi hamıdan çox sevincliyəm ki, indi biz indən belə qələbə yaddaşlarından, qələbə tarixlərindən danışacağım. Bu qələbəni bizə kim yaşatdı? Ali Baş Komandanımızın rəhbərliyi altında qeyrətli oğlanlar yazdı. Bu qələbəni kim bizə daddıdı? O həmin oğlanların qarşısında baş əyirəm. O oğlanlar ki, istəyir mənim oğlum, istəyir oğlum kimi başqa-başqa oğlanlar. Tarixən, tarix qeyrətli oğlanlara söykənib. Vətən bizimdir. Onu heç bir vara, pula, heç nəyə dəyişmək olmaz. Vətənin yolunda ölmək də olar, can vermək də olar, amma onu başqasına vermək olmaz. Kapitan Heydərovunsa indi bir arzusu var. İşğaldan azad olunan doğma torpaqlarımızı ziyarət etmək və Ali Baş Komandanın elan edəcəyi hərbi paradda iştirak etmək.